Beynəlxalq Galeriya da layihə rəhbəri və təşkilatçısı Aygün Əzizovanın olduğu masterclass təşkil edilib. Masterclass-da Bakı şəhəri Sabunçu rayonu Savalan qəsəbəsi 28 nömrəli tam orta məktəbin təsviri incisənət müəlliməsi Səkinə Hüseynovanın tələbləri iştirak edib. Beynəlxalq Galeriyanın direktoru Elnurə İskəndərova masterclass iştirakçılarını salamlayıb, rəssam müəllim Tamerlan Məmmədovu təqdim edib. Üç saat müddətində səmərəli və maraqlı keçən masterclassda naturanın qurulması, müxtəlif janrlar və texnikalar haqqında söhbətlər aparıldı. Şagirdlərin suallarına ətraflı cavab verildi. Sonda masterclass iştirakçıları diplomlarla təltif olundular və xatirə fotoları çəkildi.